Hər şagirdə planşet paylamaq düzgün qiymətləndirmə deyil. Oxu Azərbaycan müxbiri Təhsil Nazirliyinin brifinqindən xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, 40 min müəllimə internet paketi paylanılıb. Özəl şirkətlərdən biri ilə əməkdaşlıq çərçivəsində biz müəllimlərin tədris prosesində problemsiz iştirakı üçün onlara internet paketləri təşkil etdik. Bununla biz onların tədris prosesini də izləmiş olduq. Lakin şagirdlərin internetə qoşulması üçün planşet paylanması real görünmür. Onların istifadə qaydasının izlənməsinə də gərək ola bilər. Düşünürəm ki, bu məsələ daha başqa formada qiymətləndirilməlidir. Məktəbinin dostu layihəsindən məktəblərdə şagird və müəllimlərin təhlükəsizliyinin təmin olunmasında istifadə ediləcək. Oxu Azərbaycan müxbiri Təhsil Nazirliyinin brifinqindən xəbər verir ki, bunu nazirin müşaviri Rüstəm Ağayev deyib. O bildirib ki, xüsusilə Bakı, Sumqayıt və Abşeronda yerləşən məktəblərdə məktəblinin dostu layihəsi çərçivəsində əməkdaşlar olacaq. Onlar məktəbdə şagirdlərə sosial məsafənin qorunmasını, dezinfeksiya məhsullarından istifadəni öyrədəcəklər. Dərslər bitdikdən sonra şagirdlərin sıxlıq olmadan məktəb binasını tərk etmələri üçün şərait yaradılacaq. Güzəşt və yardımlarla bağlı məqamlar bir neçə istiqamətdə dəyərləndirilməlidir. Oxu Azərbaycan müxbiri Təhsil Nazirliyinin brifinqindən xəbər verir ki, bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, bəzən yüksək nəticə əldə edən, əlaçı şagird və tələbələrə güzəştlərin tətbiq edilməsi istənilir. Bu qiymətləndirmə məsələsi bir qədər ədalətli olmalıdır. Çünki yüksək bal toplayan tələbə ödənişsiz əsaslarla oxuyur. Amma yaxşı oxuyan və əlaçı olan elə şagird və tələbələr var ki, onların sosial durumlarına baxsaq bu güzəştlərə ehtiyacları olmur. Sosial durumuna görə güzəştlər və yardımlar isə dövlət tərəfindən edilir.